Salam dostlar. Deməli, dünən bütün ölkə mediasında yayıldı ki, Gəncədə bir şəhid qardaşımızın kirayədə yaşayan anası intihara cəhd eləyib. Xanımın vəziyyəti ağırdır, yaxşı deyil və xanım dəfələrlə Gəncənin icra başçısına qəbul olunmaz üçün müraciət eləyəndə o iş yerindən qaçıb gizlənib, şəhid anasının qarşısından qaçıb gizlənib. İndi gəlin belə danışaq da. Şəhid ailələrinə indi evlər verilir, anlayırıq. Amma elə şəhid ailəsinə ev verilir ki, onun yaşadığı ev var və biri də verilir. Və verilməlidir, biri yox, daha çox verilməlidir. Amma bu dövlətin, belə deyək də, bu işə aidiyyəti olan şəxslər, Sosial Müdafiə Fondu, Müdafiə Naziri, evi olmayan, evin yeganə övladı olan və şəhid olan, şəhid verən ananın harada yaşadığını niyə bilmir? Necə olur, harada kasıb olur, onu tapıb döyüş apara bilirsiniz? Harada kasıb olur, onu əməliyyatlarla qan yerinə əcəl biləyə bilirsiniz? Amma şəhidin anasının kirayədə yaşadığını bilmirsiniz? Qəşək bilirsiniz. Bunu əgər danırsınızsa, gözünüzün içinə qədər yalan deyirsiniz, bunu bilirsiniz. Və bunu elə bil, bilərəkdən edirsiniz. İnsanların vətənpərvəri hissini öldürmək üçün bu kimi addımlardan istifadə edirsiniz. Eləməyin belə. 10 ildən sonra müharibə başlasa, heç kim getməyəcək müharibəyə. Çünki sizin elədikləriniz, sizin bu kimi elədikləriniz çox biabırçı bir şeydir. İnsanların hissləri ilə oynamayın, ayıbdır. İnsanların hissləri ilə oynamayın, bəsdirin. Bu milləti bu formada cana yığırsınız. Gəncənin icra başçısı anayı xüsusəndən sonra gedir ziyarət eləyir. Heç utanmırsan? Niyə indi gedirsən? Niyə qəbuluna gələnə bilmirdin? Gəncə ailədə böyük bir yer deyil. Orada evin yeganə oğlu şəhid olur. Və ana kirayədə hər şey icra başçısının buna xəbəri yoxdur. Xəbəri yoxdursa deməli sən o işdə bacarmırsan, çıx ged oradan. Qoy bacara bilən gəlsin, otsun orada. Gəncədə, Gəncə bir çox qardaşlarımız şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amma tam əminliklə deyə bilərəm ki, Gəncədə belə ailə ya 3 ola bilər, ya 4 ola bilər. Yəni sırf ailəsinin evi olması kirayədə qalsın. O 3-4 dənə ailəni yerli icra orqanları müəyyənləşdirib onların ev kirəsini ya ödəməyin, ya onların evlə təmin olması təmin edə bilmirsə, orada oturmamalıdır, rədd olub çıxıb getməlidir oradan.